Salam, hər vaxtınız xeyir olsun. Bu gün 3 cümlə üzərində sizə cümlənin şəxsə görə növlərini izah eləyəcəm. Yəni hər kəsin bildiyi kitabdakı qaydaları izah eləmirəm. Xəttim də çıxa bilər, ancaq mən oxuyuram. Deməli, onlar qonağı hörmətlə qarşıladılar, qonağı hörmətlə qarşıladılar, bir də qonağı hörmətlə qarşılayarlar. Bu 3 cümlə bir-birinə bənzəsə də, əslində şəxsə görə başqa növlərdədir. Birinci siz təxmin eləyin, buna qədər mən yazım. Deməli, yazdığım kimi onlar qonağı hörmətlə qarşıladılar. Bu müəyyən şəxsli cümlədir. Niyə? Çünki mübtəda var. Mübtədası və xəbəri olan bütün cümlələr müəyyən şəxsli cümlələr adlanır. Yəni fərqi yoxdur. Mənası nədir? Üçüncü şəxsin cəmidir, təkidir. Fərqi yoxdur. Mübtəda və xəbər varsa müəyyən şəxslidir. İkinci qeyri-müəyyəndir. Niyə? Xəbəri üçüncü şəxsin cəmindədir və kimi, qonağı, bu da heç zərflikdir. Mübtədası yoxdur. Deməli, üçüncü şəxsin cəmində xəbər olanda artıq biz onu qeyri-müəyyən şəxsli cümlə götürürük. Digər isə ümumi şəxsli cümlədir. İndi deyəsiniz ki, burada bir dəqiqə, bu da zəfli olur, burada yazılmadı. Burada hər ikisi eyni cür təhlil olundu, bəli. Ancaq bu ümumi şəxslidir. Niyə? Çünki qonağı hörmətlə qarşılayarlar. Yəni ümumidir, hər kəsə aiddir. Sanki bir atalar sözünə məsələ oxşuyur. İndi gəlin ikinci ilə biz üçüncünün fərqinə baxaq. Deməli, hər ikisi üçüncü şəxsin cəmində ola bilər. Həm qeyri-müəyyən şəxsli cümlə, həm də ümumi şəxsli cümlə. Ancaq mahiyyətə baxın. Qonağı hörmətlə qarşıladılar. İndi qarşıladı. Onlar qarşıladı. Onlar sözünü əlavə eləyə bilirəm. Baxın, onlar sözü özü işlənibsə, müəyyən şəxsli cümlədir. İşlənməyib, mən əlavə eləyə bilirəmsə, indidən söhbət gedirsə və ya qarşıladılar, qarşılayırlar, o zaman qeyri-müəyyəndir. Ancaq qarşılayarlar, gələcək zaman anlayışı bildirirsə, bir də qonağı hörmətlə qarşılayarlar. Yəni hamıya aiddir də. Məsələn, deyirəm ki, bu yerlərdə turistlərə rast gəlinir. Hamıya aiddir. Kiməsə demirəm ki, amma deyirəm get dərs oxu. Sən deyirəm də. Deməli, burada da ümumi qonağı hörmətlə qarşılayarlar. Hamıya aid bir anlayışdır. İndi gəlin bunu silək. Başqa nümunələrə baxaq. Baxırıq bu cümlələrə. Burada hər iki cümlə əslində ümumi şəxsli cümləyə oxşuyur. Çünki biz ümumi şəxsdə demişik ki, ümumi hal hərəkət, yəni hamıya aid olur. Məsələn, dostlar gündə tanınır. Bu da atalar sözüdür. Cüzəni paizdə sayarlar. Bu da atalar sözüdür. Ancaq biz müəyyən şəxsli cümlələrin tərifində nə demişdik? Mütləq şəkildə xəbəri olan bütün cümlələrin mübtədası da varsa, o zaman müəyyən şəxslidir. İndi nə edər? Tanınar, kim, dost oldu mu müəyyən şəxsli? Deyə bilərsiniz ki, axı bu atalar sözüdür. Olsun da biz deməmişik ki, yəni bütün atalar sözləri demişik ki, sadəcə atalar sözləri və məsələlərlə ifadə olunur. Amma burada nə edərlər? Sayarlar, nəyi, cücəni. Artıq nə zaman faizdə? İndi bu heç də əsas mübtəda və xəbərə baxırıq. Deməli, burada mübtəda yoxdur və atalar sözündən ifadə olunub. Üçüncü şəxsin cəmindədir və gələcək anlayışı bildirir. Deməli, bu artıq olacaq ümumi şəxsli cümlə. Baxaq digər cümlələrə. Baxın, bu gün dərsə gedəcəksən. Bəli, testləri yazmısan. Əlbəttə. Elə ilk baxışdan gördünüz ki, burada artıq söz cümlədən söhbət gedir. Ümumiyyətlə biz bayaqdan baxırdıq xəbər əsasında formalaşan cümlələrə. Müəyyən, qeyri-müəyyən, ümumi şəxsli, şəxsi cümlələr xəbər əsasında formalaşır. Ancaq bəzi cümlələrdə də xəbər olmur. Məsələn, deyirəm ki, vurulan zəng, içəri daxil olan uşaqlar, başlayan dərs, açılan kitablar. Məsələn, burada xəbər yoxdur. Ancaq burada da bir süjet xətti var, bir hadisə baş verir, nəsə təsvir olunur. Deməli, yəni hər cümlənin də xəbəri olmur və xəbər olmadan da cümlə formalaşa bilər. Əsasən dram əsərlərində olur ki, yəni bu cümlələrdən də mahiyyəti başa düşmək olur. Və o cümlələrdə xəbər olmamasına baxmayaraq, orada ikinci dərəcəli cümlə üzvləri də iştirak edə bilər. Məsələn, deyirəm ki, geniş məktəb heyəti. Necə geniş? Artıq geniş burada təyindir. Yəni ikinci dərəcəli cümlə üzvü də iştirak edib və geniş cümlə sayılır. Belə. Bura yazdıqlarım isə söz cümlələrdir. Burada nə izah eləmək istəyirəm? Söz cümlələr nida, ədat və modal sözdən ifadə olunur. Gördüyünüz kimi bu təsdiq və inkar ədatıdır. Əlbəttə də
yəqinlik bildirən modal sözdür. Bir də nida ilə ifadə olunur. Məsələn, deyirəm ki, biz də gedirik ayda, o birisi də məsələn deyir ki, ayda və yaxud deyirəm ki, gəzməyə gedirik, o da deyir ki, urra. Yəni cavab olaraq söz cümlə ilə cavab verir də, belə deyək. Bitmiş fikir ifadə eləyir sanki. Yəni biz demişik cümlələr bitmiş fikir ifadə eləyir, amma burada da bizə bitkinlik var da, bizə cavab verir. Artıq onun biz münasibətini öyrənmiş oluruq o dediyi nida ilə. Belə, burada nidanı indi özüm şahid edim. Ədad və modal sözdə yazmışam. Ancaq mən bunun yanına belə bir şey yazsam, məsələn, bəli, virgül, gedəcəm. Bir dəqiqə, gedəcəm. Və yaxud yazsam ki, testləri yazmısan, deyirəm ki, əlbəttə yazmışam. Onda artıq söz cümlə olmur. Artıq çünki yazmışam cümlədir. Sadəcə xəbərdən ibarət olsa da cümlədir. Yəni söz cümlədə təkcə ədad, modal söz və nida ilə ifadə olunmalıdır. Yanında nitq hissəsi işlənərsə, o zaman artıq söz cümlə sayılmır.